ürəyim alışır, ürəyim yanır. Bala həsrətinə dözə bilmirəm. Bitirib ömrümün onsuz günlərin balamın yanına gedə bilmirəm. Öpüb məzarında qara mərməri, gözümün yaşı ilə yuyuram onu. Kəş belə olmazdı bala qismətim. Kəş belə olmazdı balamın sonu. O da bəy olaydı qardaşı kimi, ata sevincini duya biləydi. Kəş mənim gözümdən axan yaşlarım qəlbimin həsrətin yuya biləydi. Deyirlər başını dik saxla ana, sən şəhid vermisən vətən uğruna. Deyirəm ömrümün sonu gələydi, kəş gedib qovuşa biləydim ona. Kəş gedib qovuşa biləydim ona.